Məni izləyən hər kəsə Allahın salamı olsun. Yeni ilə özəl, çox ləzzətli, doyumlu, yüngül, hər kəsin bəyənəcəyi bir qəlyanaltı resepti paylaşıram sizinlə. Lazım olacaq bizə xiyarı, yaşıl xiyarı xırdaxırda doğrayıram, yumurtanı bişirib doğrayıram, yumru düyünü də bişirirəm. Daha sonra nar dənəliyirəm, toyuqun döşətini də suda bişirdikmi və salam. Hamsını qatıb qarışdırıram, biraz da süd əlavə edib qarışdırıram. Daha sonra mayonez əlavə edirəm, qarışdırıram və hazırdır. İclik qoyuram kənara. Gəlin altın formasını hazırlamaq üçün yumru boşqab boyda lavaşlardan istifadə edəcəm. Bütün marketlərdə var. Tən ortadan iki hissə bölürəm, eyni bərabərlikdə və daha sonra bu şəkildə büküm edirəm. Bunu belə deyim də, siz yumurtanın ağıyla da bağlaya bilərsiniz mənim kimi su ilə, adi su ilə lavaşı bir-birinə yapışdırıb daha sonra tavada həmin o yapışdırdığım yeri qızdıracam və tam yapışacaq və açılmayacaq. Bunu sobada da edə bilərsiniz, amma belə daha rahatdır, praktik, yəni 2 dəqiqəyə artıq hazır olacaq. Tavaya, boş tavaya baxın, belə qoyuram. 5-ə qədər sayıram və salam götürürəm. Uşaq quruk ki, o həminə yapışdırdığını sizsə qurusun ki, day açılmasın. Daha sonra hazırladığım içlikdən həmin lavaşların içərisini doldururam və yığıram boş qabam bu şəkildə. Hə, qeyd eləyim ki, bu qəlyanaltını süfrəyə verməmişdən ə, yarım saat öncə ə, doldurmaq lazımdır içiklə ki, ə, mayonez lavaşı tam, belə deyim, yumşatmasın da, lavaşın şaqlığı süfrədə olsun. Daha sonra doğradığım xırda-xırda şüyüdlərə batırıram salatı bu şəkildə və yığıram. Görünüt olaraq çox gözəldir. Hələ yeni üsfrəsində bir başqa gözəl görünür. Belə dik də qoya bilərsiz şüyüdün üzərinə süfrədə çox gözəl görünür. Qeyd edeyim, çox yüngül və çox doyumlu bir qəlyanaltıdır. Mütləq şəkildə hazırlamanızı tövsiyə edirəm. Fərq etməz içlik bu olsun, fərqli olsun, yetər ki bu şəkildə bir qəlyanaltı hazırlayasınız. Bu qədər, göz haqqınızı halal edin. MÜZİK